Sancaq Onlayn kanalını izləyirsiniz. Ən son yenilikləri qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildiriş butonunu aktiv edin. İndi isə keçək növbəti xəbərimizə. TikToker Sevər canlı yayım zamanı səsləndirdiyi sözlərlə izləyicilərin diqqətini cəlb edib. O, Həciyə deyirlər ki, Həci afristdir, mən də afriskayam ifadəsini işlədərək sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Sevərin bu açıqlamasının zarafat yoxsa ciddi fikir olduğu izləyicilər arasında müxtəlif reaksiyalar doğurub. Həmin görüntüləri təqdim edirik. Şantaj edim qızlar deyəcək. Həqiqətən. Seversən, qabullansan da, qabullanmasan da sən yayımçısan. Əzizim, sənə görə ola bilər. Bax, əzizim, sənə görə ola bilər. Qız, sənə acıq verirəm. Sənə Mən- görə mən ola ağzına bilər. elə söylə, Əzizim, danışırsan, mən söylə, özümə görə. O baxır mənə. Mən özümü necə hiss eləyirəm dostlar. Qızlar, mən modeləm ha. Sevər, özün necə bilirsən? Model bilirsən, müğənni yoxsa bloger? Özü də bilmir. Bir ucundan əməli başlayır. Canım, hamısı hər bir işi bacarır. Mən hər bir işi bacarıram əzizim. Yəni elə belə orada sən orada mənim belə oturduğuma baxma. Mən hər bir işi bacarıram. Əlim hər yerə çatır. İkinci mərtəbədə qafam. Allah səni bilirsən. Uşaqlar, düz deyirəm ha? Qızlar, düz İdman deyirəm. yeyə bilmələ, birinci Baba, mərtəbədən otur. Yaxşı, qar, mən səhv deyirəm, yaxşı, mən düz deyirəm. Özü bu boyda camaat niyə yalan da hədd etsin. Onlar da hədisini bir şey edirlər. Sevər, onlar 100% səni yola verir. Birini də ağlı cül deyəcəksən deyə yalandan yola verir, onların başı ağrıyır. Hə, eləməzlər elə şey onlar. Onlar məni çox istəyir. Uşaqlar, nəsə deyin də zəhmət olmasa, yəni oradan. Aynur, sən nəsən aşkım? Mən yenə cəhəndəmə nəyəm? Ortaya çıxmışam, sən yəni o da deyirsən. Yenə cəhəndəm mən. Sən heç o da deyirsən. Mən sən nə yazır? Küçük modelik, modelik, modelik çeşdi var muhtaci. Toşen da bu maftani, toşun da bas. Ben muhta ki, ben muhta ki. To model işte, çip modeli şeş, ben muhta. Ben muhta. Ki usta. Aynur ben muhta. Yani az ki Qədəri gəlib, bəçə usta ki, Ne sən az çeşeməni, dərsə çeşe ben muhta. Orxan dərsə. Dərsə? Ha, abi. Başa düşmür bizim. Şimdi burada deyirlər ki, sənə Sevər düz deyir, Sevər megastardır. Ya abartmayın canlar. Ya elə şey Sən də olsan görürsənsə hava Abartmayın sənə. dostlar. Heç elə özümü orada görmürəm özümü. Mən hələ özümü orada görmürəm. Əslində olar. İnşallah biraz ekranı Ki bizə vurun. Nə olar, Batman'dan spamdan mırtlaşır, çıxar, başınıza dinlən. Sevər Afriskadır. Hə canım. Birinci növ. Afriska. Müəllim, Afriskanın da bir müəllimi olur da. Mənim də müəllimim Afrikanın baş özüdür. direktoru. Deyir insan özü nədirsə qarşındakı Baş də elə bilir. direktor Afriska. Yo, mən qərət Vso. eləyərəm. Sən baş direktor sən ola bilərsən əzizim. Sən özün baş direktorsan ki, Afrikanın baş direktoru. Bir institut var, bilmirəm o hansı ölkədədir. Eşitdiyimə görə Sevər orada təhsil alıb. o da gəlib bir şey. ölkəyə. Camaat oxuyur, oxuyur, heç o deyil, ola Afriska bilmir. məktəbin baş direktoru. Vso. Bəs sən Bunun nəsən? başqa yolu yoxdur. Hə, yaxşı da, canım, yaxşı da, canım, yaxşı da. Afriskanın baş direktoru Sevoşka. Vso. Sən də böyüyümsən də, mən bilirəm. Amma o Afriska məktəbi bizim Sən ölkədə mən bir deyil. yerdə bu yolu O geç. başqa ölkədədir, Afriska məktəbi. Açıqlamasını ver, bəzi insanlar gedib təhsil alıb gəlsin, Afriskalığı. Bil var gedib o boyda da təhsil alsın, bil var ki, ana da gəlməmiş. Başa düşdün? Bu bizə nə deməkdir ay əzizim? Bu je sənətkar deməkdir. Yəni Mənim 42 yaşım sənətkaram. tamam olur ayın ikisi, mən belə Afriska heç ölkə üzrə görmədim, dünya üzrə. Əlbəttə görməsin, çünki səndən o yanası yoxdur. Mən də sənin tələbənəm. Əzizim. Mən sənin tələbənəm. Düz deyil. Ondan o yoxdur ki, o yer üzündən onun kimi Afriska adam yoxdur. Afris. O Afris deyil, mən də Afriskayam. Mən də onun müəllimiyəm. O mənim müəllimimdir də canım. Mən 2 il, 2 il, keçən il gəldim.